İtalyanın Opinion Publica xəbər saytında isə Azərbaycan multikulturalizm ölkənin əsas güc elementi kimi sərlövhəli yazı yerləşdirilib. Bakıda səfərdə olan İtalyalı jurnalist Giuliano Büfolki məqaləsində Azərbaycandakı mövcud multikultural mühitlə bağlı təəssüratlarını bölüşüb. Müəllif qeyd edir ki, multikulturalizm anlayışından danışanda bu məfhumun Azərbaycan mədəniyyətinə nəzər salmaq yerinə düşər. Bu ölkədən müxtəlif mədəniyyətlər və dinlərin nümayəndələri, etnik azlıqlar birgə yaşayırlar. Bildirilir ki, Azərbaycanda multikultural ənənələrin təbliği və bu modelin tədrisi məqsədi ilə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi təsis olunub. Mərkəz Azərbaycandakı multikulturalizm mühiti ilə bağlı Rusiya, İtaliya, Bulgaristan, Belarus, Gürcüstan, Portugaliya, Latviya, Çexiya kimi ölkələrdə tədrisə başlayıb. Vurğulanır ki, bu dərslər keçirilənədək İtaliyalı tələbələr Azərbaycan haqqında daha çox Dağlı Qarabağ münaqişəsi və ya enerji layihələri baxımından məlumatlı idilər. Lakin mühazirələrdə iştirak etdikcə onlar Azərbaycanın tarixi, sosial mədəni həyatı ilə daha yaxından tanış oldular, ölkədəki təlimatlıq mühitini öyrənmək imkanı əldə etdilər. Oxucuların diqqətinə çatdırılır ki, Azərbaycanda tarixin bütün dövrlərində müxtəlif millətlər birgə yaşayıb. Ölkəmiz sivilizasiyaların qovuşduğu məkan rolunu oynayıb. Bu, Azərbaycanın bütün dillərə hörmətlə yanaşdığını, fərqli mədəniyyətlərə qucaq açdığını göstərir. Ülviyə Ələzova, Nərmin Xəlilova, Xəbərlər.